Gültekin ham hoş gördük sizi. Ben bir yıl önce bu müddət ərzində, deməli noyabr ayının 30-undan mənə qarşı bu proses başlamışdı. Bu müddət ərzində həmişə mənim yanımda olan, mənim arxamda olan dostlarıma, Milli Şuraya, Azərbaycan Xalq Cəbhəsi Partiyasına, Milli Şuranın hörmətli sədri Cəmil müəllimə, Azərbaycan Xalq Cəbhəsi Partiyasının hörmətli sədri buradakı bütün dostlarıma təşəkkürümü bildirirəm. Azərbaycan cəmiyyətinə təşəkkürümü bildirirəm. Bizə aid o, yəni Milli Şuranın üzvü olmayan çox sayılı insanlar vardır. Digər siyasi partiyaların təmsilçiləri var. Yeri gəlmişkən Azərbaycan Demokrasiya və Rifah Partiyasının təmsilçiləri var. Bugün yenə də onlar mənim məhkəməmə gəliblər. Onlara xüsusi təşəkkür bildirmək istəyirəm bu Batvəyə də və digərlərinə də. Digər vətəndaş cəmiyyəti fəallarına da mənə dəstək verən hər kəsə minnətdarlığımı bildirmək istəyirəm. Mən heç şübhəsiz ki, sizlərə əziz mənim dostlarıma, jurnalist dostlarıma təşəkkür etmədən keçə bilmərəm. Çünki bu müddət ərzində həmişə mənim ən böyük dayağım və ümumiyyətlə haqqın, ədalətin ən böyük dayağı sizlərsiniz. Bilirsiniz, bir ölkədə ki, haqsızlıq var, ədalət yoxdur, orada sənin deyəcək sözdən başqa heç bir silahın yoxdur və o sözü cəmiyyətə çatdıran sizlər olaraq mən sizin hər birinizə ayrı-ayrı dönə-dönə təşəkkürümü bildirmək istəyirəm ki, nə qədər vaxtınızdan sərf edib, əziyyət çəkib gəlmişsiniz və bu prosesi işıqlandırmışsınız. Mən nə demək istəyirəm? Mən bu məhkəmədə dəfələrlə haqsızlıq görmüşəm, dəfələrlə özümə qarşı, övladıma qarşı, ən lakıma qarşı, ən absurd qərarlar çıxarılıb. Amma bugün birinci dəfədir ki, mən bu məhkəmədə azacıq da olsa ədalət, daha doğrusu bu mənim işimlə bağlı tam ədalət gördüm. Bunu ümumilikdə hələ bundan sonraki proseslərə aid edə biləcəm yox, onu deyə bilmərəm. Amma ola bilsin ki, burada həm də bu məhkəmənin məşhur sədri İlham Cəfərovun buradan uzaqlaşdırılmasının da rolu olub, məhkəmə sədri dəyişib, bilmirəm. Amma istənilən əhalda bir məsələni demək istəyirəm ki, bu çox təhlükəli bir proses idi, mənə qarşı başlanmış proses. Bu əslində mənə qarşı yox, Azərbaycan dövlətinə qarşı başlanmış proses idi. Azərbaycan dövlətinin birliyinə, bütövlüyünə, unitar dövlət quruluşuna qarşı bir proses idi. Bu əslində Azərbaycan xalqının bütövlüyünə, vahidliyinə, birliyinə, Azərbaycandakı bütün etnik müxtəlifliklə birlikdə vahid Azərbaycan ideyasına qarşı başlanmış bir proses idi və çox sevinirəm ki, Azərbaycan hakimiyyəti də bu yanlışından, özünün yanlışından nəticə çıxarıb və bu səhvi düzəldib. Çünki əslində, görünür, məhkəmə vasitəsilə dövləti də təliyə salmaq istəyiblər. Yəni, bu ittihamın mahiyyəti də göründüyü kimi absurd bir ittihamdır. Amma burada hədəf Azərbaycan dövlətinin bütövlüyüdür. Burada hədəf Azərbaycan dövlətinin birliyidir. Azərbaycandakı vətəndaş sülhüdür və Azərbaycandakı bütün xalqların nümayəndələri arasında olan qardaşlıqdır, birlikdir, bərabərlikdir. Ona görə də mən onu demək istəyirəm ki, yəni heç olmasa açığı təqdir edirəm, yəni Azərbaycan hakimiyyətinin bu istiqamətdə geri adım atmasını da təqdir edirəm. Yəni bu həm də onu göstərir ki, heç olmasa bu milli məsələlərdə, dövlətçilik məsələlərində hələ müəyyən dərəcədə yəni sağlam düşüncə, sağlam məntiq qalır, bunu təqdir edirəm. Və çıxışımın sonunda bir məsələni demək istəyirəm. Bəlkə də bu vurgulamaq istədiyim ən həssas məqam ondan ibarətdir. Yəni, mənim müraciətim bütün cəmiyyətədir. Biz burada tək mən Gülfətin Hacıbəyli olaraq yox, Milli Şura olaraq biz sınağa çəkilirdik. Mənə qarşı bu ittihamlar irəli sürüləndə bunu başqa istiqamətdə yönətmək istəyənlər də var idi. Biz Azərbaycanda hansısa etnik qruplara qarşı hansısa bir fikirlər səsləndirdik. Amma mən onu demək istəyirəm, seyfimdə bir də onu demək istəyirəm ki, mənim üçün Gültəkin Hacıbəyli olaraq, təmsil etdiyim siyasi təşkilat olaraq, Milli Şura olaraq, bizim bilirəm ki, həm də siyasi müttəfiqimiz, ən yaxın müttəfiqimiz Azərbaycan Xalq Cəbhəsi olaraq, Azərbaycanda vazkeçilməz bir dəyər var, ən ülvi, ən müqəddəs bir dəyər var, o da Azərbaycanın şəhidlər xiyabanıdır. Azərbaycanın ərazi bütövlüyü uğrunda, Azərbaycanın müstəqilliyi uğrunda, suverenliyi uğrunda, o xiyabanda bir-birinin yanında yatan insanlar bizim üçün ən müqəddəs dəyərlərimizdir. Və biz hər bir adım ataraq, istər siyasi təşkilat olaraq, istər məntiqli siyasətçi olaraq, siyasətçi kimliklə, istənilən adımı ataraq həmişə o şəhidlər xiyabanını gözümüzün qarşısına gətirdik və elə
addımlar atmaya çalışırıq ki, o xiyabanda yatan heç kimin ruhunu incitməyək. O xiyabanda türklər də yatır, o xiyabanda talışlar da yatır, o xiyabanda ləzgilər də yatır, o xiyabanda bizim yahudi qardaşımız da yatır, qəhrəmanımız, rus qardaşlarımız da yatır. Yəni, bütün o xiyabanda yatan bütün azərbaycanlılar bizim üçün ən ülvi, ən müqəddəs dəyərlərdir və biz bütün fəaliyyətimizdə bütün Azərbaycanda yaşayan hər kəsin hüquqlarını bundan sonra da qorumağa yönəlik fəaliyyət sərgiləyəcəyik. Amma eyni zamanda da onu demək istəyirəm ki, yəni bu deməkdir ki, hər bir insanın milli kimliyinə hörmət olmalıdır, milli məsuliyyətinə hörmət olmalıdır. Mən də bir Azərbaycanlı olaraq, bir Azərbaycan türkü olaraq öz kimliyimlə fəxr edirəm. Bu mənim hüququmdur. Azərbaycanlı kimliyimlə fəxr etdiyim kimi türk kimliyimlə fəxr edirəm və hesab edirəm ki, bu hüququ mənim əlimdən heç kim ala bilməz. Mən bütün millətlərə hansı sayğıyla, hansı hörmətlə yanaşıramsa, istəyirəm ki, başqa millətlərin təmsilçiləri, özü xüsusilə də mənə Azərbaycanda yaşayan bizim doğmalarımız, əzizlərimiz, hər kəs mənə də eyni hörmətlə yanaşsınlar, eyni münasibət göstərsinlər. Çünki birgə yaşayışın başqa formu yoxdur. Çünki birgə yaşayışın hələ bugünə qədər başqa bir düsturunu heç kim icad etməyib. Biz bir-birimizə hörmət edərək, bir-birimizə sevərək, bir-birimizə sevərək, bir-birimizə güzəşdə gedərək, bütün Azərbaycan olaraq biz qarşımıza duran hədəflərə çatacaq. Necə ki, 44 günlük savaşda biz bütün Azərbaycan olaraq düşməni torpaqlarımızdan qova bildik, torpaqlarımızın əhəmiyyətli bir hissəsindən qova bildik. Ona görə də mən bir daha çıxışımın sonunda bu günlər ərzində mənim yanımda olan dostlarıma təşəkkürümü bildirmək istəyirəm. Onlar bir daha sübut etdilər ki, məhz onlara görə, onlara arxain olmaq olar, onlara güvənmək olar, kürəyini onlara söykənərək bütün məhrumiyyətləri üstünə çəkə bilərsən, bütün məhrumiyyətləri gözə ala bilərsən. Ona görə də mən təşəkkürümü bildirəm və sonda bütün xalqımıza minnətdarım. Çünki mən sosial şəbəkələrdə yüzdə bəlkə də 99 bəlkə də faiz nisbəti ilə bu günlər ərzində özümə dəstək gördüm, özümün mövqeyinin haqlılığına böyük bir dəstək gördüm. Ona görə də mən bütün xalqımıza təşəkkür edirəm. Xalqımız ədalətlidir, xalqımız vicdanlıdır, xalqımız dürüstdür, xalqımız haqqı, haqsıza yedirtmir. Müəyyən qeyri-bərabər şərtlər daxilində xalqımız hələ bütün istiqamətlərdə, bütün sahələrdə öz sözünü deyə bilmir. Amma mən əminəm ki, tezliklə biz Azərbaycanda, Azərbaycan xalqının həqiqətən də bu ölkəyə sahib olaraq bütün sahələrdə öz mövqeyini ortaya qoymasını görəcək və Azərbaycanın azad, ədalətli, demokratik bir ölkə olmasını görəcək və bu ölkədə hər kəs xoşbəxt yaşayacaq. Türk öz türkü milli kimliyi ilə, talış öz talış kimliyi ilə, ləzgisi, avarı, rusu, yəhudisi, ola bilsin bir müddətdən sonra hətta Qarabağda yaşayan ermənilər də qoşulacaqlar, Azərbaycan vətəndaşlığına alacaqsa, onlar da hamımız birlikdə birləşərək bütün Azərbaycan olaraq, bütün Azərbaycan kimliyi ilə bu ölkəni inşallah inkişaf etdirib daha xoşbəxt, daha firavan gələcəklərə aparacaq. Hamınıza minnətdarım. Çox sağ olun. Sağ olun. Eşq olsun, talış qardaşlarımız. Eşq olsun. Sağ olun. Biz tanışırıq. Allah, mən 30 ildir bu məhkəmələrdə iştirak edirəm. Və birinci dəfədir demək olar ki, belə bir ədalətli bir qərar. Qalibiyyət deməzdim. Ədalətli bir qərarla rastlaşırıq. Çünki bu ittihamın mahiyyəti elə idi ki, burada ayrı cür qərar çıxartmaq da mümkün deyildir. Mən bəli başdan demək istəyirəm ki, bütün Azərbaycan vətəndaşı milli kimliyindən, etnik mənsubiyyətindən, cins fərqliliyindən, inanc fərqliliyindən asılı olmayaraq hamısı bizim üçün əzizdir. Yəni biz bilirsiniz, vaxtı ilə Hüseyin Arif'in bir sözü var idi. Deyildi ki, mən Qazaqla Axıstafıya fərq qoyduram. İndi biz milli şura olaraq, yəni bu müstəvidə biz heç kəsə fərq qoymuruq. Ən böyük, yüksək dəyər Azərbaycan vətəndaşıdır. Və o Azərbaycan vətəndaşı Türk də ola bilər, talış da ola bilər, ləzgi də ola bilər, avar da, rus da, yəhudu da və digərləri də
ola bilər. Və doğrusu düzün deyim ki, mən bu məhkəməni biraz da belə ürək ağrısı ilə izləyirdim. Söhbət qərarı necə olmasından getirir. Söhbət bu cür cəfəngiyyat üzərində, belə deyək də, məhkəmə araşdırması açmaqdan gedir. Mən bu iddia veriləndə də demişəm, o iddianı müdafiə eləyənlərə də demişəm, bu perspektivsiz bir işidir. Və bu qaydada, o Gültəşin xanım çox özəl vurguladı ki, Azərbaycanda yaşayan bütün xalqların ölkəmizə, vətənimizə, yurdumuza sədaqəti birinci və ikinci Qarabağ döyüşlərindən keçirdi. Yəni, 3-5 nəfər ayrı cür düşünən varsa, biz istərdik ki, bu da olmasın. Amma bu hələ, deyək ki, hansısa etnik qrupun, hansısa xalqın, hansısa milli azlığın fikri deyil. Milli azlığın fikri o şəhidlər xiyabanı. O canın fəda eləyən, vətən uğrunda canın fəda eləyən insanlardır. Ona görə, nə deyək, mən arzulayardım ki, bir də belə şey olmasın. Yəni, bugünkü məhkəmə qərarı bir hüquqi qərar olmaqdan əlavə, həm də bir mənəvi qərardır. Və düzün deyim ki, bu tipli şeylərdən dərs çıxartmaq lazımdır. Və bizim ölkəmizdə indi bütün hallarda Azərbaycan Konstitusiyası, Azərbaycan qanunları kimliyindən asılı olmayaraq hər kəsə o vətəndaş haqların, insan hüquqların verir. Amma halım deyək ki, avtoritar bir rejim mövcuddursa, bir ailə hakimiyyəti mövcuddursa, bunun zülmü Türkün də üzərində var, Talışın da üzərində var, Ləzginin də üzərində var və digər milli azlığın da, milli çoxluğun da üzərində var. Yəni, biz hamımız, yəni bütövlükdə xalqımız bu rejimin siyasətindən ziyan çəkir, zərər bidədir. Amma burada bir fərqli kimsə Türk olduğuna görə, kimsə Talış olduğuna görə, kimsə Ləzgi olduğuna görə deyil, vətəndaş olduğuna görədir. Ona görə də hesab eləyirəm ki, bugünləri məhkəmə hər halda, mən elə bugünləri bura gəlməmişdən də bax, biz bir dostumuzla söhbət eləyəndə bu məhkəmə hakimiyyətinin olmamasından çox belə rəncidiydik. Amma hələ bugünkü qərar o demək deyil ki, Azərbaycanda məhkəmə. Mən istəyirəm ki, bunu da açıq şəkildə bunu da ifadə edirəm. Azərbaycanda məhkəmə sistemi dağıdılıb. Bugün bəxtiyarı azad edəcəklərsə, ümid edəcək ki, dağıdılıbdır. Ona görə mən siz jurnalistlərə çox böyük təşəkkür eləmək istəyirəm ki, bu prosesi diqqətlə izlədiniz, informasiya dəstəyi verdiniz, gerçəkləri işıqlandırdınız. Hamınız sağ olun, var olun. Əziz həmvətənlər, uzun illərdən sonra bugün bir ilk yaşanır. Uzun illərdən sonra Azərbaycan müxalifətinin tanınmış simalarından birinə qarşı irəli sürülmüş ittiham məhkəmədə təsdiq olunmur və Gültəkin xanım bəraət alır. Məhkəmənin qərarı ilə sübut olunur ki, ona qarşı başlanmış bu xüsusi ittiham qaydasında iş tamamilə əsassız imiş. Biz ilk gündən bunu deyirdik zaten. Bu işi icraata qəbul etməyin özü səhv idi. Çünki heç bir hüquqi əsas yox idi ki, ümumiyyətlə bu cinayət işi başlansın. Bu işin icraata götürülməsinin özü bir qərəzli mövqe idi və mən istisna eləmirəm ki, kimlərsə ümid eləmişdilər ki, bu işi icraata götürməklə ola bilsin ki, Milli Şuranın, Xalq Cəbhəsinin bir sınağa çəksinlər, onların Azərbaycanda yaşayan xalqlararası münasibətlərə baxışlarını hədəf seçsinlər, bəlkə onların ətrafında hansısa yersiz bir ajiyataj yaratsınlar,
əhalinin hansısa bir hissəsini inandırsınlar ki, güya bizim Azərbaycanda yaşayan hansısa xalqların nümayəndələrinə münasibətimiz yaxşı deyil. Belə ümidlər də ola bilərdi. Amma biz tam əksini gördük. Bu mənasız məhkəmə prosesi hansı ki 2 ay davam elədi. Bu 2 ayın ərzində biz açıq bunu demək lazımdır. Bumerang effekti ilə bu ittihamı çevirdik əks tərəfə və bu 2 ayın ərzində Azərbaycanda yaşayan bütün asaylı xalqlara özümüzün mövqeyimizi dönə-dönə çatdırdıq. Onların Azərbaycandakı bərabər hüquqlu yaşam və inkişafının bizim üçün nə qədər önəmli olduğunun altını cızdıq. Milli Şuranın Azərbaycan xalqının istəyi ilə iqtidarda olacağı təqdirdə Azərbaycandakı asaylı xalqların hüquqlarının təmin olunması, mədəniyyətlərinin inkişaf etdirilməsi üçün dövlət siyasətimizdən açıq danışdıq. Bugün Azərbaycanda yaşayan bütün xalqlara nə dərəcədə böyük sayğımızın olduğunu, onların hər birinə necə böyük bir sevgi ilə yanaşdığımızın altını cızdıq. Dönə-dönə bu məhkəmə prosesində vurğuladıq. Artıq Azərbaycanda yaşayan xalqların arasına heç kim girə bilməz. Ya Azərbaycanın içindən, ya xaric qüvvələr. Çünki əvvəllər də Azərbaycan xalqı, Azərbaycanda yaşayan bütün xalqların təmsilçiləri döyüşlərdə qan tökərək öz qardaşlığını sübut eləmişdilər. Amma son 44 günlük savaşda da heç bir ayrı seçicilik qoymadan Azərbaycan xalqının, Azərbaycandakı xalqların hər bir təmsilçisi, övladı igidliklə vuruşaraq qan qardaşlığını biraz da möhkəmləndirdi Azərbaycanın hər qarış torpağı üçün qanını tökməklə. Bundan sonra kim istəyir istəsin Azərbaycanda xalqlar arası ədavət yarada bilməyəcək. Bu prosesi başlayanların niyyəti Azərbaycanda xalqlar arasında ədavət yaratmaq və bizi də Milli Şura Xalq Cəbhəsi olaraq bu prosesə qoşmaq idi. Alınmadı. Bugün artıq əminliklə deyə bilərəm. Alınmadı, tam əks effekt verdi. Bizim Azərbaycandakı bütün xalqların təmsilçilərinə necə bir səmimi münasibət olduğumuzun, bu münasibətin gələcəyinin də olacağının anonsu olduğu, sübutu olduğu və ona görə də hesab edirəm ki, bugünkü qərarla Azərbaycan hakimiyyəti zərərin harasındansa döndü, qayıtdı. Yəni, əslində bu iş olmamalıydı. Biz 2 ay niyə görə işimizi gücümüzü atıb bu məhkəmələrdə olmalıydı? Niyə görə Gültəkin xanım polis tərəfindən zorla saxlanılmalıydı polis idarəsində 6 saat yoxsa 8 saat? Dax ki, bu iş başdan ayağa səhv idi. Yaxşı ki, bu zərərdən hakimiyyət özündə güc tapdı, yarı yoldan qayıtdı və mən buradan Azərbaycan hakimiyyətinə səslənmək istəyirəm. Zərərin yarısından qayıtmaq qüsurlu bir iş deyil. Bunun kompleksini yaşamayın. Heç düşünməyin ki, siz nə zamansa bir doğru addım atsanız, hansısa müxalifətçini əvvəl tutmaq istəyib sonra tutmasanız, hansısa həbs elədiyinizi sonra azad eləsəz, buna görə sizə qorxaq deyərlər, buna görə sizi kimsə qınıyar, kimsə sizi buna görə ittiham eləyər, belə zəiflik komplekslərini yaxın buraxmayın. Belə siyasi proseslər təkcə müxalifətçilərə zərbə vurmur. Azərbaycan dövlətinə zərbə vurur. Və Azərbaycan hakimiyyətinə zərbə vurur. Görün, onsuz da Azərbaycanın problemləri başdan aşır. Bu günləri düşmənlərimiz artıq Azərbaycana beynəlxalq sanksiya məsələlərini ən mötəbər beynəlxalq qurumlara çıxardıblar. Üstəlik, bu məqamda da Azərbaycan hakimiyyəti vaxtaşırı öz represiyaları ilə başqa bir istiqamətdən sanksiyalar üçün əsaslar yaradır. Və Azərbaycan hakimiyyəti başa düşməlidir ki, bu köntöy tərsliyi davam eləməyin heç bir mənası yoxdur. Bugün Gültəkin xanımla bağlı bəraət qərarı çıxdı, çox yaxşı. Bax, bir müddətdən sonra Bəxtiyar Hacıyevin məhkəməsi olacaq. Təəssüf ki, biz çatmırıq artıq ona. Amma nəyə görə Bəxtiyar Hacıyev azad olunmasın? Azərbaycan xalqı Bəxtiyar Hacıyevi tanıyır mı? Tanıyır. Onun cinayətkar olmadığını hamımız bilirik mi? Bilirik. Hökumət hamıdan yaxşı bilir. 24 gündə aclıq edir. Nəyə görə aclıq edir? Cinayətkar heç aclıq edir. Çünki bilir ki, cinayətkar deyil. Nəyə görə onu saxlamışsınız? Yaxud dünənləri daha bir şəhid qardaşını, Elnur Həsəni həbs ediblər. Nənəsinin işığının kəsilməsinə etiraz edir. Bəs hanı sizin şəhid ailəsinə hörmətiniz? Ondan bir həftə qabaq daha bir şəhid oğlunu, deməli, Rövşən Səfərovu
həbs eləyiblər. 20 yanvarda şəhidləri ziyarət edib. Adam, belə şey olar mı ki, 20 yanvar ziyarətinə gedən adamlardan bugün 9 nəfər həbsdədir. 6 nəfər Müsəlman Birliyi Hərəkatının nümayəndəsi, 3 nəfər Xalq Cəbhəsinin fəal funksioneri. Adamları nəyə görə peşman edirsiniz vətəni, dövləti sevdiyinə görə? Şəhidlər xiyabanına ziyarət elədiyinə görə? Yaxud indi o 100-ə yaxın say var ki, siyasi məhbuslar var. Azərbaycan cəmiyyəti bilir axı, bu günlərdə Abid Qafarovun Ali Məhkəmədə baxışı olacaq. Abid Qafarov hansı cinayəti törətdi? Cinayət törətməyib. Polkovnik Elnur Həsənov olsun, Əli Əliyev olsun, Əvəz Zeynallı olsun, bizim Niyaməddin Əhmədov olsun. İgid bir oğul, igid bir oğul. Mən açıq sizə deyəcəm. Mən o İrandakı Azərbaycan səfirliyində Vasif Tağıyev ki, çığıdı Əliyalın o terrorçunun üzərinə, Əli Avtomatının üzərinə, mənim yadıma birinci Niyaməddin düşdü. Niyaməddin də o elə eləyər. Vasif Tağıyev də elə oğuldu, Niyaməddin də elə oğuldu. Niyə bu adamlara belə münasibət olmalıdır? Birini cəsur olduğuna görə Əli Kərimini satmayıb, üzünə durmayıb, yalan ifadə verməyib, qolunu buraxmayıb, adama 13 iş verərlər. Belə dövlət idarə etmək olar. Ona görə də Azərbaycan hakimiyyəti doğru istiqamətdə addımlar atmaqdan çəkinməməlidir. Başqa çara yoxdur. Zaten dünyanın istiqaməti ora gedir. Buradan açıq bəyan edirəm. Nə qədər bu köntöy siyasətdə israr olunacaqsa, onun zərəri öz zərinə dəyəcək. Biraz tez dəyişmək lazımdır. Dünya dəyişir. Dünya ilə ayaqlaşmaq lazımdır. Artıq avtoritar rejimlərin zamanı keçib, represiyalarla xalqları susturmağın zamanı keçib, şərliyib hökum çıxarmağın zamanı keçib. Ona görə də xalqla hesablaşmaq lazımdır, insanları şərləməkdən dayanmaq lazımdır, zərərin harasından dayansan xeyirdir. Azərbaycan hakimiyyəti elə günü bugün göstərsin ki, bu qərar təsadüfü deyil, doğrudan da bundan sonra artıq xalqa doğru addım atacaqlar, represiyaları dayandıracaqlar. Biz də təbii ki, bunu bütün xalq olaraq görəcəyik belə bir şey olacaqsa. Yox ki, olmayacaqsa da, onsuz da güya indiyə qədərki represiyalar bizi durdurulmu ki, bundan sonraki represiyalar durdursun. Ona görə də hesab edirəm ki, biz Azərbaycan xalq olaraq hamılıqla haqqın yanında olmalıyıq. Mən əlbəttə ki, təşəkkür edirəm bu məhkəmə günlərində Gültəkin xanıma dəstək olan hər kəsə. Amma tək Gültəkin xanıma yox. Bütün siyasi tutuqlara və axıra qədər və daha kütləvi dəstək olmaq lazımdır. Bu mənada mən açıq və tənqidi danışmaq istəyirəm. Biraz xalqımızdan giley eləmək istəyirəm. Yalnız ictimai siyasi fəallar sahib çıxmamalıdır bu adamlara. Görürsünüz ki, sizin sözünüzü dediyinizə görə, dediklərinə görə bu adamlar represiya olunur. Hamılıqla bütün siyasi təqib olunanlara sahib çıxın. Belə olacağı təqdirdə biz də belə xoş xəbərləri tez-tez eşidəcəyik. Sağ olun. Təşəkkür edirəm. Sağ olun.